Baku Flames festivalının birinci günüdür. Səs eləyin gəzlər, səs eləyin. Aha, Xırdalan var burada. Salam aleyküm Xırdalan. Emir Quliyev də buradadır. Növbəti məşhurumuz, Altı Qara Pişiyin dəyərli üzvlərindən biri İsmail bəydir. Məşhur. Məşhur. Nə deməliyəm indi? Hələ də bilmirlər burada gəzənlər hansı qalibdir yoxsa yox. Çalışacağam daha həyecanla eləyib səhnəni. Çünki bu uşaqlar bu yay bizi Kanda təmsil edəcəklər. O uşaqlar mən də ola bilərəm. Yer tutmasaq, neyniyəsən, yerdə var. Canın sağ olsun. Mən 4 və 5-i alıb sadəcə alqış almaq istəmirəm. Ən azından bir səhnəyə çıxıb medalınızdan alardıq Allah. 5 və 4 deyilik. Ya 3-dəyi ya da heç yer tutmamışıq. Görək, yaxşı oldu. Yəni mən 5 və 4 olmaq istəməzdim. Səhnəyə çıxacağıq bundan sonra. Videomuz göstəriləcək, sonra çıxacaq səhnəyə, tamam? Dəyərli Azərbaycan gəncləri və gəncliyini yaşaya bilməmiş yetkinlər. Bugün yaradıcılıq və effektivlik festivalı olan Baku Flames festivalının birinci günüdür. Yəni yaradıcılıq və effektivlik festivalı deyəndə nə nəzərdə tutulur? Bu festivalda kimlər olacaq və s. Bunu deyim, daha məntiqli olar. İki fərqli gündür. Saat səhər 11-dən başlayır. Yəni 9-dan coffee break-lə falan başlayır. Amma əsas artıq çıxışlar falan saat 11-dən başlayır. Axşam saat 11-ə kimi, 12-yə kimi çəkir. 11-ə kimi hətta. Gün orta, yəni səhərdən axşama qədər iki fərqli yeri var. İndi göstərəcəm ikisini də sizə. Biri Elektra Hall'un özüdür. Biri də yanında Daş müzeyi idi. Stone Article idi, nəsə belə bir şeydir. Dəqiq deyəcəm. İki fərqli səhnəmiz var və bu səhnələrdə fərqli insanlar çıxış edəcək. Bu insanlar kimlərdir? Qlobaldan gəlmiş marketinq mütəxəssisləri, Azərbaycandan gəlmiş marketinq və ya yaradıcılıq sahəsində olan mütəxəssislər. Qlobaldakılar nə qədər məşhurdur, nə qədər tanıyırıq bilmirəm. Mən də çoxsunu tanımırdım, amma bəlkə işlədiyi yerlər haqqında məlumatlarınız var. Nə bilim, məsələn Türkiyədən gələnlər Turkish Airlines-da falan işləmiş. Turkish Airlines üçün iş görmüş insanlar var idi məsələn aralarında. İnsan var idi daha doğrusu. Sonra bir çox tanıdığımız marketinq sahəsindən və ya qlobaldan tanıdığımız markalarla işləmiş insanlar gələcək danışacaq. Bu festival haqqında mən sizə daha öncədən məlumat vermişdim. Hardan vermişdim? Mənim bir öncəki, daha doğrusu ondan da öncəki 29-cu bölümdəki Yarı Cahilin qonağı Fərhad Şabanov idi. Fərhad Endorfinin icraçı direktoru idi. Onunla bu festival haqqında qısa məlumatlar vermişik. Əgər onu da izləməmişsinizsə, kanala keçid edib izləyə bilərsiniz. What is up? Living off the edge like a barber lining up. Just another day and another dollar, bruh. I'm dialing in, just count it up. Another win, can't get enough. Watch me pivot in a clay for my love. Orxan bəy, salam, hər vaxtınız xeyir, necəsiz? Salam, yaxşıyam. I got the swing with the club. Nə fikirləşdiniz? Ümumiyyətlə marketinq sahəsində işləyən insanlar niyə bu tədbirə gəlməlidirlər? Və ya başqa insanlar da gəlməlidirlərmi? Məncə bu dəqiqə bizim sahəmiz üçün təkdir, böyükdür, önəmlidir və biz bir araya gəlirik burada. Ona görə də yəni sadəcə bizim ölkə üçün deyil də bilirsiniz, bu region üçün siz bilirsiniz Qazaxıstandan, Gürcüstandan, Özbəkistandan, Qırğızstandan, Türkiyədə bir çox ölkədən ciddi bir şəkildə qatılım var bu il. Ən önəmlisi bir yerə gəlmək, söhbət eləmək, tanış olmaq və təcrübə paylaşmaq üçün. Mən çıxışımda da dedim ki, bu networking üçün yox, sadəcə mükafat üçün deyil bu, sadəcə keynote speechlər və panellər üçün deyil. Biz sadəcə bir yerə yığışmalıyıq hər il bir dəfə minimum. Ona görə də bütün işinizi, gücünüzü atın, hər il bir dəfə Baku Flames'e gəlin. Deməli, bu əsas zalımızdır bizim buradakı, böyük əsas zal və bütün böyük spikerlər, qlobaldan gələnlər burada danışırlar. İçəridə durmadan belə danışıqlar olur. Hamısına qulaq asmaq məcburiyyətində deyilsiniz. Əgər ürəyiniz sıxıldısa, çıxırsınız çöldə, gəzirsiniz. Hansı ki, mən də indi gəzirəm. Bu tərəf Stone Chronicle Museum'dur bu arada. Bayaq adına baxdım. Bu muzeydə indi içində göstərəcəm sizə. Burada bizim qəşəng yeyib içməklərimiz var. Fast foodumuz var. Başqa nəyimiz var? Görün burada kimi tapdım gənclər.
I got the swang with the club. Dəyərli, hörmətli, Bəli, aha. soyadını unuttum amma. Soyadım unutmazdı Əhməd, Elvin Aa, Əhməd. Elvin Əhməd. Elvin Əhməd bizim yarı cahilin köhnə qonaqlarından biri olubdu. Bu mənim üzümü izləyir, Allah haqqı. Cəmaatım gərək belə durum ki, çəkə bilsin, nə şeyli. Ha, üzüm tanıyım. Aha. Aha. İndi də mənə izləyəcək deyəsən. İndi ancaq səni izləyəcək. Yox. Tamam. İndi tamam. Evin necəsən? Sağ ol mənim. Siz necəsiz? Yaxşıyam. Necə Çox gedir? yaxına çəkir mən. I got the swang with the. Təzəyəm bu işdə. Çox yaxın hiss edir. Vlog Bəli. kimi təzəyəm biraz ona görə şey olmuş. Necə keçir festival? Festival çox maraqlı keçir. Çox gözəl təcrübələrlə rastlaşırıq. Bu bizim üçün də bir yeni bir təcrübə demək olar. Olar. Məncə də olar. Keçən il var idi. Keçən il çox təəssüf ki, xeyr. Çox təəssüf. Bu il Çox təəssüf. Bu il dəli kimi əylənəcəyik onda burada. 100%. Əminəm. İzləyicilərə nə demək istəyirsən? Sən yarı cahil bölümündən sonra ümumiyyətlə tanıyan eləyən oldu. Bir ildən sonra tanıdılar. Doğruda. Bir ildən sonra necəsə oldu, TikTok bizi kəşf elədi. Ondan sonra 400 mindən çox izlənib bizim videomuz. bəli. Mercedes 1900-cü illər əvvəllərində bir kəndə gəlib girir, amma təptəzə Mercedes. Qabağına 2 dənə qız uşağı çıxırıb. Mercedes avtomatik təhlükəni tutub davam edir yoluna, çayxananın yanından keçir, məktəbin yanından keçir. Balaca oğlan uşaq olur. Gəlir belə Mercedes uşağı vurur. Uşaq ölür. Anasını göstərirlər. Anası belə baxır və uşağa tərəf qaçaraq qışqırır. Adolf! Mercedesin sloqanı çıxır. Təhlükələri əvvəlcədən. Oyda, çox dark reklamdır bu. Sən o reaksiyana görə izləyib, o video bilirsən. Nə idi bu? O reaksiyaya görə, yəni nə qədər komment gəlib də o videonun altına. O reaksiyaya görə mənə çox elə. Hə, o reaksiyaya görə mənə çox komment gəldi. Mənə çox dedilər. Və inanmırlar mənə. Hətta mənə göndərib dedilər ki, şeydir, sənə oxşar biri var. Doğrudan. O mən idim. Sadəcə həmin vaxt biraz saçım uzun idi. Heç də müəllim, xoş əyləncələr, görüşək. Mən bu vlog işində çox da mükəmməl deyiləm deyəsən, vallah. Biraz özümü də qəribə hiss edirəm. Pələng demişdi əslində ki, biraz əvvəlcədən danışıb məşq eləmək lazım. Mən elə bilirdim özümü rahat hiss edirəm, amma həqiqətən ətrafda insanlar olanda belə danışıb gülmək biraz çətin imiş. Nəysə, gəzək. Mən də ətrafı göstərəcəm onda. Burada qəşəng stollarımız var, burada qəşəng burgerlərimiz var, trakımız var. Aha, xırdalan var burada. Salam aleyküm xırdalan. I got the swang with the club. Salam xırdalan. Xırdalan necə içə bilərik səni? Super, yaxşı. İçə bilərik səni? Bəli, bəli. Hardan içə bilərik? Hər yerdə. Hər yerdən. Qəşəng. Çox sağ ol xırdalan. Sənə də xoş əyləncələr. Biz də sağ olun. Hə. Burada bizim kofemiz var. Burada bizim Red Bull'umuz var. Yenə çaşıb üzümü yaxınlaşdırmışam ya. Nəysə. Burada nə var? Johnny Walker viskisi var. Bəlkə səhəri bir dənə viski ilə açar. Burada nə var? Sıfır xırdalan var. Sıfır istəmirəm. Yaxşı, girək görək içəridə nəyimiz var, kimimiz var. Yaman adamlar görürəm burada, Allah haqqı. Adamlı. Bu keçən il də buradaydı. İnsanlar çılğınlar kimi burada PlayStation oynayırlar. Salam aleyküm. Bu nədir? O screen print'ti. Screen print. Yes. Burada niyə eləyirsiniz? Orada çağırıb var bizə eləyirik. Şəkil çəkəsiniz, sonra satıb eləyəsiniz yoxsa? Bizim dizaynlar var burada görürsüz. Biz bunları istədiyiniz razımiyyətdə olan koftalara belə printlər eləyirik hal-hazırda. Və canlı istəsəz nümunə var idi bizdə.
Nümunə var, amma hal-hazırda eləyirik onu. Qabağına, arxasına onu eləyirik. İndi yekun sizə göstərərik onu. Yekun halını. Tamam, onda birazdan yenə fırlanıb gələcəm mən bu. Salam aleyküm. Mənim necəsiniz? Nə var, nə? Sağ ol. Sıfır olmayan yoxdur bu. Sıfır deyil. Siz də sıfırsınız. Sıfır olmuyor. Doğrudan 2.9. Səhəri açmaq üçün əslində ola bilər. Bizde limonlu. Olar, olar. Bir dənə O bir sıfırlar soyuq. bu qaynamış pivət deyəsən. Bura sizindir. Nə edirsiniz burada? Fərqli Abbasov bizim üçün limitli. Ümumiyyətlə 1664 blank bizim ən sevdiyimiz premium markalardan biridir və çox tanınmış lokal artistimiz Pərviz Abbasov bizim üçün xüsusi liniyanın yaradılması ilə çox böyük dəstək olub. Yəni Bakının ruhunu, gözəlliyini bizim yeni şüşələrin üzərində yəni canlaşdırdı artıq. Blank pivə deyil. Blank pivədir. Bəs hanı pivə? Pivə özü çox alkoqol faizi çox yüksək olduğu üçün yalnız satışda food courtda mövcuddur. Hə, Bəli. Burada isə biz master class keçirdəcəyik və bizim iştirakçılarımız öz xüsusi blank şüşəni yaradacaqlar öz dizaynları ilə. Nə maraqlı. Nə Biz maraqlı. özü də birazdan yaxınlaşıb sizin üçün avtoqraflar paylaşacaq. Nə gözəl, nə gözəl. Mən tanımıram Pərviz bəy. Pərviz Abbasov. Bir dənə göstərin. Çox güman ki tanıyırsınız. Yəqin ki tanıyıram deyəsən. The coolest Bakugay. Doğrudan elə Yes. lap elə. Necəsə? Belə gördünüz? Aşağı gələndə şəkillərini göstərin. Siz 100% onun işlərini görmüsünüz. Mükəmməl Azercell internetindən. You know him. Yenə də görməmişəm sən. Bəlkə də görmüşəm. Bəlkə də görmüşəm. Amma İzləyicilər mənə indən fazla. sonra çox tez-tez görəcəksiniz. Çünki Blankın gözəl bir media proqramı var və Bakının ən gözəl ərazilərində Pərviz bəylə yaratdığımız vizuallar Nə arsacaq. gözəl. 34 dənə binaların üstündə Bəli, falan. bəli, pano Möhtəşəm. və s. Həqiqətən Azərbaycanın Bakının bu murallara ehtiyacı var idi. Çox sağ olun. Çox sağ olun. Salam. I got the swang with the club. Sən də necəsən? Əla, sən necəsən? Gəl ya qırağa çəkilək ya da çölə çıxaq. Get çıxaq çölə. Səbinə hazırda Kapital Bankın Bir sən də bir ekosistemin işə götürən brendi üzrə baş mütəxəssisəm. Import brendi. Möhtəşəm. Formerda Endorfinin Bəli, kreativ direktoru. kreativ 5 il. direktoru. Ay Allah, bu mənim niyə üzümü çəkilir ya? Bunun bir dənə face trackingi söndürəm mənim. Aha. Hə, Səbinə, Young Lions-dakı münsiflərdən biri idin. Yes. Film Mən də kateqoriyası. film kateqoriyasında mən də orada yarışırdım. Favoritlərin neçədən nə idi məsələn? Onu deyən. Əslində, yəni Azərbaycanın Young Lions-ında ilk dəfə idi jüri idi. Amma işləri hər il görürdüm də. Düşünürəm ki, ən belə yaxşı işlər olan il bu il olub. Bəxtimə. Hə, və çox hardasa 51 idi, səhv eləmirəmsə 51 iş var idi. Və mən ilk dəfə, yəni bu dəqiqə düşünürəm ki, mən bilmirəm birinci kimdir. Yəni adam təxmin eləyə bilmir də. Mənim səs, yəni orada ən çox səs vermək 9 xaldı. O 9 xaldı mən bəlkə də 3 dənə komandaya səs vermişəm. Doğrudan. Hə, Nəsə yəni ümid edirəm ki, üçündən biri mən idim. mən indi bilmirəm. Yəni mənim üçün məsələn aydın deyil ki, birinci 100% bu olacaq. Adam həmişə bunu təxmin eləyir, jüri ol. Mən məsələn Gürcüstanda jüri olmuşdum. Orada 2 dənə işə 9 vermişdim. Biri oldu birinci, biri oldu ikinci. Doğrudan? Oo, nə gözəl. Hə, amma burada təxmin eləyə bilmirəm. İndi inşallah layiq olan qazanar. İnşallah. Həmçinin MyGov-un üstümdə proyektində də yarışırıq. Baku Bəli. Flames-də Azərbaycan üzrə. O da Yes. sabah açıqlanacaq. düzdür? İnşallah görə shortlistdəyik. Shortlistdəyik. Orada Hə. da top 3-ə verəcəklər, kubok verəcəklər. Hə, top 3-ə şey verirlər medal, amma deyəsən ancaq qızıllar səhnəyə çıxır. Aha. Amma inşallah qızıl alarıq, biz də səhnəyə çıxarıq. İnşallah. Young Lions-da da elədir, ancaq qızıllar səhnəyə çıxır. Young Lions-da hamısı çıxır. Üçü də çıxır. Üçü də çıxır. Üçü də. Amma 5-inin videosunu göstərirlər. Yəni hə? Young Lions söhbətlər hə? I got the swang with the club. Sizdən məlumatlar almaq istəyirəm bu Mən həyatdan. münsif deyiləm Young Lionsda. Məni deyir. Hə, Kalmaq münsifdən- istəyirəm.
Yəni onda heç bir məlumat yoxdur. Allah. Yəni Qasım müqabilə hələ məlum deyil. Mən Saat bayaqdan- 7-də məlum olacaq, bəli. Ona görə Səhərdə səni axtarıram əslində. mən axtarsam, amma gəldim, hiss elədim, gəldim. Sən yo bölməyin, davam eləyin. Fərhad, Bəli. mənə VIP-yə nə vaxt keçirəsən? Mən fikirlərdən də sual verib cavab almaq istəyirəm. Əlbəttə ki, sənin media kimi keçirilə bilərik. Doğrudan. Problem yoxdur, Bu yes. üstündəki klasiki dəyişirik. Üstündəki klassiki dəyişə bilərik, media eləyə bilərik. Möhtəşəm, möhtəşəm. Gedək. Gedək yox, sənə deyəcəm, get qarşılayacaqlar orada. Möhtəşəm. Kimə deyəsən? Yaxşı. Kimə yaxınlaşım orada? Daydaylıq eləyəcəm sənə. Deyəcəksən Fərhad Şabanov sökeşdin. Şey, registration'a get. Aha. Orada deyəcəm dəyişsinlər. Ad denən, ad. Kameranı söndür deyim. Arda bəy, salam, xoş gəlmisiniz. Hoş bulduk. I got the swang with the club. Azərbaycanda ikinci dəfə olursunuz, düzdür? Evet. Necədir, bəyəndiniz? Beğendim. Yani ben Azerbaycan'a ilk geldiğimde 2 sene önce geldiğimde de böyle çok sevmiştim. Bu sene de davet ettiklerine tabii ki gelirim dedim. Bu organizasyonu ilk kez görüyorum. Gerçekten büyük ve güzel bir organizasyon olmuş. Başta Orhan olmak üzere emeğe geçen herkesin çok ellerine sağlık. Arda bəy, sizə iki sualım olacaq. Buyurun. Birincisi odur ki, kreativ bir fikir tapmaq, hər şeyi istəsəm eləyə bilərəm deyə düşünməkdir, yoxsa öz sınırlarını çəkməkdir ki, mən bu sınırlar daxilində bir ideya düşünməliyəm. Sınır çok önemli. Yani çerçeve çizmediğinizde ama o çerçeveyi doğru çizmek çok önemli. Savrulabiliyorsunuz. Kreatif fikir, yaratıcı fikir sürecinde bilgi o çerçeveyi çizmek için var. O öndeki enformasyon bilgiyle çerçeveyi çiziyorsunuz. Ondan sonra çerçevenin içerisinde uçup kaçmanız gerekiyor ki en iyi sonuçlar böyle alınıyor. Bəs sizin elədiyiniz bu Turkish Airlines üçün bayraq çəkmək məsələsi var da. Onun üçün yəni hər hansı bir xüsusi bir sınır çizmişdiniz özünüzə, yoxsa yəni nə istəsəm eləyə bilərəm deyə bir Yok, icazəniz o var? fikir ya her fikir aynı şekilde çıkmıyor. Böyle bizim yıllar boyunca markaya sunduğumuz bir fikirdi. Sonra o güne denk geldi. Çünkü her zaman ya çok büyük bir operasyonel bir iş, her zaman yapılabilecek bir iş değil. Doğru bazı fikirler de doğru zamanını bekler. O böyle doğru zamanını beklemiş bir işti. Ve marka önüne başka bir ajansla ortak yaptığımız bir iş önlerine geldiklerinde o fikri işte dedim ya sahnede de anlattım, pandemide uçuşlar yapılmazken yapılması çok daha etkili kıldı o fikri. Düzdür. İkinci sualım bu son zamanlarda Türkiyədə trend olan bir video var. Insider şirkətinin CEO-su ilə bağlı. Siz Evet. də öz əməkdaşlarınız haqqında bir çox məlumat verdiniz. Çox əyləndiyinizdən bağlı. Yeni il partilərini 2 ay hazırlaşdığınızı falan dediniz. Yəni bu arada məsələn sizcə bu 9 saat işləmək söhbəti okeydimi? Yoxsa məsələn Türkiyədə belə bir şey var, aşırı işləmək. Japonlar Var qədər ya, olmasa bizde da. de var yani. Hı. Çünkü şöyle bir şey, biraz işin tabiatından kaynaklı reklam sektöründe. Şöyle bir iş değil. Reklamcılık böyle 9'da başlayıp 5'e kadar devam eden bir iş olamıyor. Çünkü fikri bulamayabiliyorsunuz. Ben çünkü bazen kalkıp sabah 7'de banyodayken o fikri buluyorum. Bazen akşam eve gidip çocuklarımı uyuturken aklıma fikir geliyor. Bizim mesleğimiz biraz böyle 7/24 bir iş. Şeyler karışmasın ama yani insanların hayatlarına alan açmakla fikrin ve işin her zaman yapıldığı bambaşka bir şey. Çünkü bizde şey olmuyor. Ben hani 9'da geldim, bilgisayarı çalıştırdım ve fikir buldum. 5'te son fikrimi buldum, bilgisayarı kapattım. Böyle bir iş Work-life değil. balance önemli de onda. Önemli ama bizde de çok karışabiliyor. Yani çok dürüst olmak gerekirse. Ya məncə ən əsas problem nədir? Məsələn mən bir gün saat 9-a qədər işləyirəmsə axşam. Bəs digər günümə də təsir edir axı bu. Evet. Bazen de gelip 10.30'da benim çalışanlarım işe gelip sigara, sohbet, kahve o gün de öyle geçebiliyor Tamam, gerçekten. elədirsə möhtəşəmdir məncə. Evet. Yəni çox sağ olun Arda bəy. Mən Təşəkkür təşəkkür edirəm. edirəm. Çox sağ olun. Uğur müəllim, salam, necəsiz? I got the swang with the club. Sağ olun, siz necəsiz? Necə keçir festival? Tədbir gözlədiyimizdən daha yaxşı keçir, daha belə yaradıcı və maraqlı təşkilat var. Açığı çox bəyəndim. Bu qədər yüksək səviyyədə olacağını gözləmirdim. Həqiqətən Ən böyük AzTV. Həqiqətən havadan yəni yaradıcılıq iyi gəlir. Yaradıcılıq iyi gəlir. Əslində keçən ildə təşkilatçılıq yaxşı idi. Sadəcə bu il maraq yüksək səviyyədədir. Məsələn, istədiyin zala girib görə bilərsən ki, zal dolubdur. Onda gedək. Gedək. İkinci səhnə dediyim yer buradır. Bayaq. Hətta burada hal-hazırda kimsə nəsə danışır. Birinci səhnə daha qaranlıqdır, indi ikinci səhnə daha aydınlıqdır. İndi baxaq. Liboy. Reaksiyanı çox tez vermək. Oo. Düzgün və vaxtında reaksiya vermək.
Amma ki sizə Baxın görün səhnədə kim var? Elə olub ki, 10 il bundan əvvəl bir işlədiyi bir brend olub, ya bir imici olub. Fərid Fərdəşünas, Azər Aydəmir, Azərseldən bir xanım və Nigar Camal. Və artıq sən 10 il bundan qabaq onunla işləməyin bu günləri səndən, məsəl üçün, əhalidə və yaxud müştəridə, digər stakeholderlərdə. Gənclər, gəlin indi ikinci mərtəbəni gəzək. Burada bizim dəyərli iş yoldaşlarımız var. Könül xanımla Uğur xanım. Könül xanım salam. Marketoloqun gündür, necəsiz? Yaxşıyam, yarıcahil, siz necəsiniz? I got the swang with the club. Necə keçir festival? İndi hələ ayaq basmışıq, görək nə var, nə yox. Gözəl, gözəl. Xoş əyləncələr. Gəzək, biz də kəşf eləyək izləyicilərimizlə bir yerdə. Görək burada nə var başqa. İnsanlar özlərini çəkirlər. Nə var axı? Bu nədir? Azərloteriya bizlik deyil. Azərloteriyanı bəyənmirik. Qumara insanı şey elətdirmir. Bu da Azərloteriyadır, sıxıcı. İnsanlar hədiyyə verir deyə sıraya dururlar, Allah haqqı. Amma I don't like it. Yenə Azərloteriya. Nəsə, Azərloteriyaya baxmayacam. Buradan o tərəfə keçmək olmur deyəsən. Mən də təzədən fırlanmalıyam o bir tərəfdən. Burada ilişdim müəllim. Təzədən deyəsən o tərəfə qayıtmalıyam. Sorry. Siz sorry. Aha, bir də görürsünüz məşhur bir adam. Kaş çəkərdim ya. Adı nə idi xanımın? Sabiceva. Sabiceva, hə. Qəşəng söz atdı. Qəşəng söz atdı. Dedim söz. Yerində söz atdı. O bahar deyil. Həqiqi bahar gəlibdi ha. Bu məşhurları bir tutamıram ki, videom partlatsın ya Allah haqqı. Görək başqa nə var burada? ABB belə qəşəng rəssam gətiribdi və insanlara öz gülmə. Bunu TikTokda görmüşdüm. Onlardan çəkdirir yəqin ki. Maraqlı. Burada create, shoot and win. Hə, xırdalan. Bu bir mix xırdalanındır. Bilmirsiniz? Kim işləyir burada? Siz burada işləmirsiniz də yəqin ki. İçəridəkilərdən soruşun. Bəli. Salam. Bir mix xırdalanındır. Doğrudan. Buradan yeyinirsiniz bəs? Hal-hazırda burada bir mixin yeni limon malı pivəsinin tanıtımı keçirilir dadımlı formada. Gələn qonaqlar yaxınlaşırlar, dadına baxırlar, öz fikirlərini bildirirlər. Gözəl, gözəl. Bu bəs konseptin mənası nədir? Köhnə Azərbaycan sayılır. Bəli. Köhnə belə deyək də qədimi Sovetin vaxtındakı bir Azərbaycan hava-havası yaratmağa çalışmışıq. Azərbaycan köhnə adət-ənənələri, əşyaları və s. formada bir doğmalıq yaratmağa çalışmışıq ki, yəni xırdalan onsuz da bizdən biri də doğmadır və yeni bir mix adı da bizdən olduğunu göstərmək üçün belə bir konsepsiya yaratmışıq. Gözəl, gözəl. Xeyirli olsun. Təşəkkürlər, çox sağ olun. Dadına baxdım, gözəldir bu arada. Təşəkkürlər, çox sağ olun. Yaxşı. Bu da muzeyin özündə göstərilən bu Stone Chronicle şeylərdir, amma bunların nə mənaya gəldiyini çox da bilmirəm əslində. Bu muzeyə belə ayrıca muzey kimi gəlməmişəm. Keçən il də bu muzeydə keçirilmişdi Bakı Flames, elə orada gəlmişdim. Yaxından da baxa bilərik deyəsən, yaxşı girək baxaq. Görün bu daşlar nə daşlarıdır. Daş sənduqə deyir ki 15-16-cı əsrlərdə Trunk Life Head Store. Bu nədir? Böyle bir daşdır. O şah sağ olsun. Daş sənduqə. 15-16-cı əsrlər. Nəysə, belə sıxıcı bir şey. Gedək. Daş görməyə gəlməmişik bura. İnsan görməyə gəlmişik. Danışanları tapa bilmirəm. Çoxsun çıxıram yuxarı VIP-yə. Ay Allah, bu mahnılardan da qaça-qaça səhərdən. Bu YouTube mənə copywriter qoymasa yaxşıdır. Danışanlarla danışmaq istəyirəm bayaqdan. Tuta bilmirəm. Çünki yuxarı çıxıram, orada yenə musiqi var, copywriting zad, işıq da yaxşı deyil. Çölə çıxartmaq istəyirəm, hamı çölə də çıxmaq istəmir.
Belə. Görək başqa kimləri tapıram sizlə maraqlı danışdırmağa. Baxın burada kim var gənclər? Məşhur Bahar xanım. Bahar xanım salam. Necəsiz? Yaxşısınız, necəsiz? Görüşək. Bu sənin yeni kontentin üçündür. Bəli, Bakı Flames'in vlogunu çəkirəm. Oo, gözəl, gözəl. Necə gedir? Əylənirik. Zordur hər şey. Əsas sən əylənsən. Hələ ki bir bakal içmişəm biraz. Onda işin asandır. Təşəkkürlər. Çox sağ ol. Gəlmişəm bizim kollektivin yanına. Bir dənə gənclər, səs eləyin gənclər, səs eləyin. Elədir. Necədir? Necə gedir? Bomba kimi. Əylənirsiniz? Yaxşı istirahət et. İndi deyəcək iş verəcəm indi Allah. Az yeri get burada. İş vaxtıdır. Nə vaxtsan videolarımı paylaş. Sən Yo. dayanmadan mail gəlir səndən. Qoymadın da. İmkan verir. Yanımda tədbirin təşkilatçılarından biri olan Göktuğ Sarı var. Göktuğ Sarını belə təqdim edəcəm. Həm kreativ direktor olaraq, həm də Azərbaycan dilini bütün Azərbaycanlılardan daha yaxşı danışan türk qardaşımız olaraq. Göktuğ abi necəsən? Yaxşı, çox sağ ol. Sən necəsən, Emin? Sağ ol. Nə I düşünürsən? got that swang with the club. Necə keçir festival? Oy, elə bir başladı ki, təbii ki biz heç kimə çaktırmamaya çalışırıq. Amma çoxlu problemlərimiz vardı, amma həmişə olur da belə böyük təşkilatlarda. Heç fərqinə varmamışıq bu arada. Nə yəni. yaxşı, şükürlər olsun ki, yaxşı işimizi aparmışıq. Bəli, yəni yaxşıyam təbii ki, yəni ümumi olaraq insanların təəssüratlarını, feedbacklərini alanda, onların nə qədər xoşbəxt və yaxşı vaxt keçirdiklərini öyrənəndə çox dəli mən də xoşbəxt oluram təbii ki. Amma əlbəttə ki, istəyirik hər şey mükəmməl olsun, istəyirik hər şey maraqlı olsun onlar üçün. Çox kiçik bir handikap belə yaşamayaq. Ona görə elimizdən gələnin ən yaxşısını eləməyə çalışırıq mən. Keçən ilə nisbətdə daha çox insan var deyə mənə elə gəlir. Elə deyil? Bəli, 100% Nə qədər keçən ilə. çoxdur? Ən az mən 300-400 nəfər daha çox olduğunu düşünürəm keçən ilə nisbətən. Bir də hava da bugün şükür ki daha yaxşıdır. Təbii ki biz ona görə mayın ortasına çəkmişik, amma Bakının küləyi sağ olsun bizə heç vaxt yalnız qoymur. Allah haqqı, mən də bezmişəm. Bayaqdan səsim eşidilmir, heç mikrofondan deyə qorxuram yəni. Bəli. Amma bu göstərir ki, həqiqətən biz keçən il yaxşı bir şey elədik ki, bu il çox adam yenidən gəlmək istədi və keçən il gələ bilməyən adamlar bu il gəlmək istədilər. Çünki çox gözəl şeylər eşidiblər onlar da festival barədə. Biz də olabildincə keyfiyyəti aşağı salmadan hər il daha da yaxşısı, daha da maraqlı bir versiya ilə qarşılarına çıxacağıq mənim. Möhtəşəm. Abi danışmışkən səndən bir yarı cahilin də sözünü alım. Bir gün podkastıma qonaq olaraq səni çağırmaq istəyirəm. Vallahi səvə-səvə. Ay, Çox bizim çox möhtəşəm. istəyirəm. Çox sağ ol dəvətinə görə. Minnətdaram. Mənim xoş əyləncələr abi. Təşəkkür edirəm sizə də. Əylənin, tadını çıxarın. Gələn il Bakı Flames'e yenidən görüşənə kimi xoşça qalın. Mütləq. İndi isə yanımızda dəyərli AI üzrə mütəxəssis I got that swang with the club. Ümid Salay var. Ümid bəy necəsiz? Yaxşıyam, çox sağ olun. Siz necəsiz? Mən də öz mikrofonumu yandırım. Buyurun. Necə keçir? Əla gedir, mükəmməldir. Keçən il də çox yaxşıdır. Keçən il də burdaydınız. Keçən il də buradaydım. Fərq görürsüz? Fərq görürəm ki, keçən əslində çox yaxşı idi. Bu daha da üstünə qoya gediblər, daha mükəmməl olub. Önümüzdəki il bundan daha yaxşı olacağını da düşünürəm. Məncə də. Nə tövsiyə edirsiniz? Yəni belə deyim, əslində hamı burada biraz iş səhətlə danışır. Mən şəxsi əyləncə səhətlə danışmaq istəyirəm. Çox yaxşı istirahət edirəm, çox yaxşı dincəlirəm. Bütün o uzun illərdir görə bilmədiyimiz dost tanışımızı da burada görürük. Həm çox yaxşı networking olur, həm yaxşı əylənirik. Məncə də bu tədbirin yəni ən əsas fərqlərindən biri digər marketinq tədbirlərindən ancaq danışıq, səhnə deyil. Öyrən. Hə, yəni oturub həqiqətən networking eləyə biləcəyimiz tək-tük yerlərdən biridir. Yəni uzun illərdir görmədiyim hamını burada görə bilirəm. Əvvəl kimdən işləmişiksə hamı burada. İşləyib işləmədiyini, Instagramda gördüyünüz, kəşfiyyatda işlərini gördüyünüz hamı demək olar ki burdadır. Vallahi o tərəfdən mənə görə çox yaxşıdır. Bir də çox əyləncəli ortam. Yəni sıxıcı deyil. Düzdür. Çərçivədən kənardır. Düzdür. Çox sağ olun Emil bəy. Görüşərik. Sağ olun. Yol üstü elə Emil Quliyevi gördüm. Dedim bəlkə ayaq üstə tutaram burada. Görüm tuta bilirəm yoxsa yox. Kaçamam. Emil Quliyev də burdadır. I got that swang with the club. Xoş gəlmisiniz müəllim, necəsiz? İmkan verməz, maşından düşər. Maşın nömrəsindən tanıdım, qaça-qaça oradan gəldim ki, elə ayaq üstə tutum çünki sonra yuxarıdan tutamıram VIP-dən cəmaatı. Doğru. Hə. Düz elədiniz. Müəllim necədir? Hələ bilmirəm necədir, indi düşmüşəm maşından. Bir nəfəs alım. Bu nədir? Bunlar nədir bu şeydir? Başa salın, problem yoxdur. Bura deməli
elektronun əsas zalında bu əsas spikerlər danışır. Bir də o kreativ spikerlər, panel discussionlar orada Stone Clinical Museum denilən yerdə danışır. Orada yemək, networking falan keçir. Burada da əsas böyük zaldır. Yuxarı 2-ci mərtəbədə yəqin ki, bəcivinizi verəcəklər. Orada VIP bölməsində orada gedib oturub əylənib yemək yeyə bilərsiniz. Lap yaxşı. Nə haqqında danışasınız siz burada? Yemək yeyək. Danışacağıq, AI haqqında danışacağıq çox kimi. AI haqqında danışasınız. Bir dənə də deyin də, yaxşı. AI-ın filmlərdə istifadəsindən necə baxırsınız? Biz baxmıram daha doğrusu. Gözəl avtomatik reaksiya deyil. Amma yaxşı baxıram. Bu yaxşı bir köməkçi vasitədir bizim üçün. Amma əvəz eləyəcək bizi, yoxsa yox? Yox. Hara əvəz eləyir? Məncə də hara əvəz eləyir? Düşdüyüm maşın çıxıb da düzdür. Bu dəqiqə Qaz 24-ün qiyməti ondan yaxşıdır, yəni ondan bahalıdır. Yəni dəyəri də bizim üçün ondan. Yəni getdikcə görürsüz ki, avtomobillər, məsələn, retro avtomobillərin qiyməti daha da artır. Dəyəri daha da artır. Düz. Yəni müqayisə olmayan bir şeydir də. Mənim növbəti layihəmiz nədir? Onu da bir dənə deyək. Növbəti layihəmiz deyə biliriksə. Əqrəb mövsümü 3. Doğrudan? Bəli. Partlayış getdik. Çox sağ olun müəllim. Yorum yazsınız da. Çempionlar Liqası davam eləyir. Növbəti məşhurumuz Altı Qara Pişiyin dəyərli üzvlərindən biri İsmail bəydir. Məşhur. Məşhur. I got the swang with the club. Nə deməliyəm indi? Elə söhbət edirik də prosta, nə bilim. Çox sağ olun mənə də çəkdiyiniz üçün. Mən sağ Bir şey eləyək ki, o birilər nə deyib ki, mən də ona oxşar gülməllik eləyim. Nə gəldi danışırdı. Heç biri gülməllik eləməyib. Hamısı belə festival haqqında məlumat falan verdi. Yox, festival da axırınsda onlar deyib də. Mən anekdot bəlkə danışa bilərəm. Danışa bilərsən? Prosta söyüşdüdür. Olsun. Çox söyüşdüdür amma. Dəhşət söyüşdüdür. Olsun. Demin yadıma salım. Bir saniyə gözə yadıma salım. Problem yox. Gözləyirik. Bir gün canavar meşədə gəzir və gəzdiyi yerdə ayda nə pis oldu da bu. Hələ silindi video. Deməli bir gün canavar meşədə gəzir. Gəzdiyi sırada ayağı düşür, bir dənə deşiyə düşür. Düşür ki, bir dənə dovşan, bir dənə də kirpi var. Bir fikirləşir ki, hə də qəşəng, dovşan kirpində yeyərəm. Bir bunu fikirləşdiyi sırada dovşan deyir ki, bəs məni öldürmə, mən bir dənə qəşəng mahnı oxuya bilirəm. Bu da deyib oxu. Bu da belə avazı çıxdığı qədər mahnı oxuyur. Bunu bir dənə ovçu eşidir. Ovçu gəlir, görür ki, ola dovşan, canavar, kirpi. Üçünü də vurur. Canavar öldüyü sırada deyir ki, yeməyə var idi, mənə lazım idi konsert. Belə bir şey danışa bilər, üzr istəyirəm hamıdan. Mənim bəs danlaq, sən hər hansı bir məlumat verməyə ehtiyac yoxdur. Qəşəng idi, qəşəng partlatdıq. Partlatdıq. Təşəkkürlər müəllim, xoş əyləncələr. İnşallah layiqincə iştirak elədim. 100%. Buradan Senzur alayarsan da hamısı. 100%. Eləmir də. Gedir hamısı. Çempionlar Liqası davam eləyir. İndi yanımızda olan məşhur Fərid Bərdəşünasdır. Fərid bəy, necəsiz? Xoş gördük. Yaxşı, əla. I got the swang with the club. Festival necə keçir? Festival əla keçir. Mən əslində axşamki səhnəni gözləyirəm. Mən Younglinesa cavabdəyəm, belə deyim, səhnəsinə. Yaxşı xəbər odur ki, bu dəfə qaliblərin adları sızdırılmayıbdır. Hələ də gözləyirlər, hələ də bilmirlər burada gəzənlər hansı qalibdir yoxsa yox. Belə bir həyəcan var. Çalışacağam daha həyəcanla eləyib səhnəni. Çünki bu uşaqlar bu yay bizi Kanda təmsil edəcəklər. O uşaqlar mən də ola bilərəm bu arada. 3 komanda, hər kateqoriyadan bir komanda. Bəli, 3 komanda 6 nəfər. Bəli. Mən də o yarışdayam. Ümid edirəm ki, o təmsil edən mən olaram. Heç. Mən bilirəm, amma təmsil edəcəksiniz yoxsa onu deyəməyəcəm. Təəssüf. Nəysə, bir neçə saat sonra onsuz da öyrənəcəyik. Keçən il sızdırılmışdı. Niyə sızdırılmışdı? Çünki təşkilatçılar qalib komandalara iştirak eləsin deyə əvvəlcədən zəng vurub dəvət eləmişdilər və onlar arasında bu məlumat sızdırılmışdı. Biz bu il buna imkan vermədik. Möhtəşəm. Həyəcanla gözləyirik Fərid bəy. Çox sağ olun. Görüşürüz, yaxşı vaxt. Sağ ol. Bir kameranın qabağında həqiqi danışmaq çox çətin imiş. Bir də burada özümü görürəm. Normalda digər vloqlarımda həmişə Nigar Davud yanımda olurdu. O çəkirdi, ondan bir söhbət edərək onun yanındakı xarakterimi bir göstərə bilirdim. Amma indi məsələn heç kim yoxdur, birbaşa özümlə danışıram. Özümlə də yəni mən bu qədər danışmıram deyə çox qəribədir və o qədər güclü bir izləyici kütləm də yığılmayıb deyə hələ ki kimə doğru danışdığımı da bilmirəm. Bir nişim də dəqiq yoxdur. O da mənim səhvimdir əslində. Yəni nişimi mən indidən bilməli idim. Nəysə belə maraqlı keçir. Yəni networking çoxdur, tanışlar çoxdur, həm sektordan tanışlar çoxdur. Tanış olmasa belə burada tanış olmaq problem deyil həqiqətən. İnsanlar
qəribə bir şəkildə, yəni Azərbaycan normal bizim tipik bildiyimiz Azərbaycandakı kimi deyillər. Çox müasir, belə söhbətə açıq insanlardır. Atmosfer də düzdür onu tələb eləyir əslində. Çünki burada hamı öz işində, gücündə olan, bir-birlərini tanıyan insanlardır. Ən azından bir-birlərini tanımasa da işlərini tanıyan insanlardır ki, axır əvvəl nə vaxtsa bir-birlərinə işləyiblər, işləyəcəklər. Ona görə də hamı daha mədəni olmağa çalışır. Amma bu mədəniyyət daha korporativ və sünidirmi, yoxsa realdırmı? Onu deyənmərəm. Onu burada olmalısınız onu görmək üçün. Amma mənə görə yəni mən burada işsiz biri belə olsaydım, gedib insanlarla söhbət eləsəydim, mən sadəcə işləmək istəyirəm desəydim, İnanmıram elə güclü bir fərq olardı. Yenə də insanların mədəni olacaqlarını düşünürəm. Çünki spikerlər belə həm xaricdən gələnlər, həm Azərbaycandan gələnlər çox belə gözəl qarşılayırlar. Ümid edirəm ki, həqiqətən belə festivallar çox olar Azərbaycanda. Bu festival daha çox olar. Gələn il gəlin bura, əylənin. Bu sahədə işləyirsiniz, işləmirsiniz, həqiqətən fərqi yoxdur. Çünki hər işdə yaradıcılıq lazımdır və yaradıcılıq və effektivlik sizin gördüyünüz bütün işlərdə lazımdır. Və buradan gəlib ilhamlana bilərsiniz. Hə, çox maraqlı. Deməli, bizim müdürümüz dəyərli Alican bəy mənə yazdı ki, kinoçular səhnədədir. Kinoçular deyək kimlərdir? Bu dəqiqə deyirəm sizə kim olduqlarını. Stone Clinical, aha, Sinan Ağayev, bir marketing kreativ direktoru, Rəşad Əzizov, Arkanın CEO'su, Emil Quliyev səhnədədir. Bir də Sevinç Əliyeva, onu tanımıram. Gedək tanıyaq. Gedək görək necə gedir. Sizə ətrafı göstərim biraz. Artıq yəni səhərə baxanda daha bir canlı atmosfer var burada. Ümid edirəm ki, bu mahnıda copyright teması yaşamaram. Giriş digər tərəfdən də hər dəfə gəlib çaşıram burada. Girişi də qəribə eləyiblər. Girirsən, dönürsən, gəlirsən. En tembel insanlar var. Ve düşünceyle meşgul olan insanlarla falan geciktirir vesaire. Bu bakımdan işimiz rahatlaşır. Yani biz oturup saatlerle, günlerle gözlemleri hiç kimden xahiş edemirik. Bir prompt yazmakla istediğimiz məhsulu elde edebilirik. O bakımdan bizim için yani müsbət nəticəsi var bunun, müsbət təsiri var. Ve gelecekte de ondan istifadə etmeyi planlaşdırırıq. Yani bu yaxınlarda biz yeni bir serialın istehsalına başlayırıq. Və həmin o serialın istehsalında Azərbaycan 80-cı illər var və biz bugün yazmalı da senarist olaraq, yəni rejissor olaraq, yəni insan faktoru var, Rəşad bəy dediyi kimi, yəni onlar işlədir. Və bəlkə də bir 50 ildən sonra ayı o bir elə bir mərhələyə gələcək ki, o qədər təbii olacaq, bilə bilmərəm, amma bugünkü durum ayı sırf Nigar Davud gəldi. Salam elə Nigar Davud. I got the swang with the club. Aferin. Nigar Davudla hot dog yeyəcəyik. Sonra da neçə? 9 manat. Sonra da gedəcəyik 8 manat. Sonra da gedəcəyik Young Lions'ın qaliblərini açıqlayacaqlar ona baxmağa. Gənclər, yanımda yenə növbəti bir məşhur Poppy var. Poppy, salam. I got the swang with the club. Bu Popeyes'da olan sıralar haqqında nə düşünürsən? Sənin əlindən yəni yemək yeyə bilmirik biz gedib Popeyes'da. Heç nə, sağ ol. Necə keçir festival? Çox sağ ol, təşəkkürlər. Young Lions başladı.
Həyəcanlı anlar, birazdan qaliblər açıqlanacaq. Daha doğrusu birinci ilk 5-liyi deyəcəklər. Əslində necə olacaq bilmirəm. İndi yəqin ki, filmləri, ilk 5-liyin filmlərini göstərəcəklər, layihələrini yəni. Görək, baxaq. Yerlər də doludur və özümüzə yer tapa bilmədik oturmağa. Milyonlarla insan var gördüyünüz kimi. Baxın, insan, hamısı yaradıcı insanlardır, baxın. Sonra deyirsiz Azərbaycanda yaradıcı insanlar yoxdur. Nə hiss edirsən, Nigar Davud? Yavaş-yavaş elan eləyirlər film kateqoriyası üzrə hazırda Azərbaycan Respublikasının Kino Agentliyinin direktoru Rəşad Əzizov deyəsən, adını səhv demədimsə, çıxış eləyir. 5-ci, 4-cü, 3-cü, 2-ci, 1-ci yerlərə elan edəcəklər. İlk 3 yer mükafat alacaq. Yer tutmasaq neyniyəsən, Nigar Davud? Canın sağ olsun. Hə, 5-ə də girərik. 5-ə yox, mən 4 və 5-i alıb sadəcə alqış almaq istəmirəm. Ən azından bir səhnəyə çıxıb medalınızdan alardıq Allah. Səhnəyə dəvət olunacaq şəxslər zəhmət olmasa öz reklam çarxları efirə girəndən sonra səhnəyə gəlsinlər. Amma 5-ci yerlə başlaya bilərik. 5-ci yer fərqli şirkətlərdə təmsil edirlər. Deyilik. İşin adı ən böyük maneə asfaltda deyil. FCB Art Group Bakıdan Mürsəl Yusupov. Bizim layihənin adını bilirsən? Neydi? Tam tərsi. Tam tərsi. İngilizcəsi neydi? Other way around. Növbəti 4-cü yer. İnşallah 4-cü yerdə olmalıyıq. Mən ilk 3-ə girmək istəyirəm. 4-cü yerin sahibi eyni şirkəti təmsil edirlər. Bu tanış bir şirkətdir. Bizi Allah haqqı. İşin adı xət çək. Deyilik. Mənası olsun. Endofindən Turan Məmməd Rızayev və Avtomobil Əliyev. Allah haqqı ilk 3-dəyim. Heç yer tutmaya bilmərik. Mümkün deyil yəni. Mümkün deyil ki, biz heç yer tutmayaq. Nəsə, ilk 5 və 4 deyilik. Ya 3-dəyik, ya da heç yer tutmamışıq. Görək, yaxşı oldu. Yəni, mən 5 və 4 olmaq istəməzdim. Amma ilk 3 olar. Səhnəyə çıxacaq bundan sonra. Videomuz göstəriləcək, sonra çıxacaq səhnəyə, tamam? Yerimiz bu ayda olmasa, bu videonu paylaşacağam mı bilmirəm. Necə çox biabırçılıq olacaq Allah. Onyx-la qoyarsan burası. Və film kateqoriyası üzrə 3-cü yerin sahibi onlar qalibdilər. Kimdir qalib? 3-cü yerin sahibi və onlardan xahiş edirəm səhnəyə gəlməsinlər. Filmləri izlənəcək, daha sonra səhnəyə gəlsinlər. 3-cü yerin sahibi onlar da eyni şirkəti təmsil edirlər. Hətta eyni soyaddadır bu insanlar. Burada da eyni ailəni təmsil edirlər. Müəllim, 3-cü yer olmazsan da. Emin Davud, mənəm. Gözəlcə sən təbii ki. Çox sağ ol. Mən təbii ki. Trilogy yazılan Emin Davud və Nigar Davud. 3-cü yerin sahibləri. Üçüncü yer.
What is up? Living off the edge like a barber lining up. Just another day and another dollar, bruh. I'm dialing in, just count it up. Another win, can't get enough. Watch me pivot in a clay for my love. Pisces, I live in a lake and I love it. Sumkaya qoyaq. Birinci yerin sahibini Arxamda sumka. görəndə, mən şəxsən görəndə çox emosional hisslər yaşadım. Çünki onlar Oradadır mənim sumkam. uzun müddətli bunu istəyirdilər. Hər dəfə, hər bu festivaldan öncə, tədbirdən öncə onları çöldə görəndə mənə belə baxırdı, bəlkə gözlərimdən nəsə oxusun, qalibdir yoxsa yox. Yəni o gözləri mən xatırlayıram. Artıq yavaş-yavaş o da hiss edir. Kimdən söhbət gedir. Tanıyırsınız onu və Məncə smile. Ronaldinho desəm, bəlkə bir mesaj olar. İsmail da Ronaldinho şeydə. Ver, imkan ver, yol ver, icazə ver. İsmail qalib oldu. İsmailov bəy Yorkindən Elçin Hüseynov. Biraz önden. Geçek. Ver, abi sağ ol. Ver. Yaxşıdır. Eli çevir, biraz da sakla. Eli ver, beğendi diyeceğim. Ver, sakla. İsmail və Elçin zəhmət olmasa səhnə yapmışdır. Niyə musiqisiz yaxınlaşırsınız? Hə, 3-cü yer olduq Nigar Davud. Mən bura baxmalıyam, sənə baxmalıyam. Ora baxsan. Hə? Ora. Ora baxıram. 3-cü yer olduq. Demişdim. Səhvən manifestləmişdim. Nə demişdin onu da deyən? Demişdim 2-ci yer olmayaq. Başqa nə oruq olaq demişdim. Sonra da demişdim ki ya 1 ya 3 demişdim. Çünki 2 olsaydıq ürəyim partlayardı ki nətər 1-ci yer olmadıq, nətər kana getmədik. Zordur. Gələn il 1-ci yer olacaq. İnşallah. İnşallah. Olsun. Gələn il 28 yaşım olmuş olur. Hə, 1 ildə, 2 ildə yarışa bilərik. 30-a qədər yarışma olur. 3 il və gələn ildən 3 il. Gələn il və sonraki. 30 olmuruq. Heç nə, After Party ilə davam edirik. Orxan Zeynallı çıxacaq birazdan səhnəyə. Ümid edirəm ki, romantik mahnılarından oxumaz. O ən son albomundakı mahnıları çox qəşəng idi, oradan oxuyar. Sırf ona görə dayanmışam yəni. Beləliklə birinci gün sona çatdı. Videonu bəyənməyi, abunə olmağı və paylaşmağı unutmayın. Bu arada 3-cü yer olduğumuz videonu da YouTube kanalımdan izləyə bilərsiniz artıq. Həmçinin ikinci günün də videosu gələcək. İkinci günün videosunda bir həftə falan sonra yəqin ki izləyə bilərsiniz bunu paylaşandan sonra. Sağ olun. Medalımız da budur. Sağ olun.